Dekabr ayının 5-dən başlayan Rusiyada kütləvi peyvəndləşmə xəstəxanalarla yanaşı insanların sılıq təşkil etdiyi bir sıra ticarət mərkəzlərində də aparılır. Biz hazırda Moskvanın mərkəzində yerləşən Qum Universamındayıq və qeyd edim ki, əldə etdiyimiz məlumata əsasən bu günə qədər Rusiyada 2 milyondan çox insan artıq peyvənd olunub. Ölkə ərazisində vaksinasiya məntəqələrinin sayı artmaqda davam edir. İnsanların rahatlığı nəzərə alınaraq, yeni məntəqələr Rusiyalıların kütləvi şəkildə olduqları yerlərdə və ya bu məkanlara yaxın ünvanlarda açılmaqdadır. Sakinlərin rahatlığı üçün mobil həkim qruplarından ibarət koronavirusa qarşı peyvənd məntəqələri açılacaq. Siz bilirsiniz ki, Moskva kütləvi şəkildə əhalinin peyvənd olunmasına dekabrın 5-dən başlayıb. Ona görə bizim yetərincə təcrübəmiz var. Bütün proseslər tamamilə alqoritmə uyğun həyata keçirilir və bu bizə bu cür məntəqələri fəaliyyətə salmağa imkan verdi. Peyvənd olunmaq könüllülük əsasında aparılır. İlk olaraq, dövlət xidmətləri portalında qeydiyyatdan keçmək və növbəyə yazılmaq lazımdır. Hazırda peyvənd məntəqələri qarşısında sıxıllıq müşahidə olunmur. Peyvənd olmaq istəyənlər isə məqsədlərini bizimlə bölüşdülər. Bura gəlməkdə məqsədim özümü və ətrafdakıları qorumaqdır. Mən bilirəm ki, rahat olacaq və istədim ki, peyvənd olunum və həyatıma davam edim. Я был уверен, что я переборю это все и пойду дальше в спокойной жизни. Я решила сделать вакцинацию на COVID-ə qarşı peyvənd olunmaq qərarına gəldim. Çünki xaricə getmək istəyirəm və karantinə düşməmək üçün peyvənd olundum. Hələ bilmirəm, mən nə hiss edirəm. Təzə peyvənd olundum. Vaksinin effektivliyinə şübhə ilə yanaşan, yan təsirlərdən çəkinənlər də var. Virusa təzə yoluxduqlarını bildirən Moskva sakinləri orqanizmlərində COVID-ə qarşı əks cisim formalaşdığını və bu müddət ərzində gözləyə biləcəklərini dedilər. Biraz gözləmək istərdim. Əmin olmaq istərdim ki, vaksin həqiqətən effektivdir, yan təsirləri yoxdur. Əgər həqiqətən əmin olsaq ki, bu effektivdir, onda problemsiz olaraq peyvənd olunacaq. İndi peyvənd olunmağın mənası yoxdur, çünki təzə xəstələnmişik. Ona görə də bizim üçün aktual deyil. Bu səbəbdən bir müddət gözləyəsiyik. Ekspertlərin fikrincə isə vaksinasiya prosesinin bu formada davam etməsi yaxın aylar ərzində ölkədə olan qadağaların yumşalmasına səbəb olacaq. Bu arada Rusiyada yaxın zamanda sayca 3-cü peyvəndin də qeydiyyatdan keçməsi üçün elmi tədqiqatlar aparılmaqdadır. Rusiya Federasiyasında COVID-19 ilə əlaqədar olaraq dünyada ilk dəfə 2020-ci ilin avqustunda Sputnik V peyvəndi qeydiyyatdan keçdi. Hazırda ölkədə Sputnik V peyvəndi ilə yanaşı həm də EpiVap Corona peyvəndi qeydiyyatdan keçib. Hazırda isə ölkədə kütləvi peyvəndləşmə aparılır. Həm Rusiyalılarla yanaşı bu ölkədə yaşayan və fəaliyyət göstərən xaricilər də bu xidmətdən istifadə edə bilərlər. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.